Bugün size dünyamış öğrendi siyasetçi, halkının geleceğinin təminatçısı mühterem Heydər Əliyev hakkında danışmak istedik. Azerbaycan halkı öz tarihinde Heydər Əliyev kimi bir rehber görmüyor. Bugün her bir Azerbaycanlı onu yaxşı bilir ve Cənab Heydər Əliyevin hatırasını aziz tutur. İndi isə hamımız Heydər Əliyevin əziz xatirəsini bir dəqiqəlik sükutla yad edək. Allah rahmet eylesin. Allah rahmet eylesin. Allah rahmet eylesin. Allah verdi vətənə tanrı, böyüdü boyattı. Çatdı Kemal'a, min şükürler olsun sənə atarı. Sən bu halkı yetirmişsən Vüsal'a. Bütün hayatını halkının işıqlı gələcəyinə həsr edən və ömrünün sonuna kimi Azərbaycan dövlətçiliyin sadiq qalaraq onun möhkəmləndirilməsinə çalışan tarixi şəxsiyyət, siyasi yetkiliyi ilə dünyanı heyrətə salan Azərbaycanlı olmağı ilə qürur duyan möhtərəm Heydər Əliyev haqqında fikir söyləmək çox çətin və ağırdır. Çünki bizim hər birimiz dünyaya göz açan gündən onun səsini eşitmişik, onun izini görmüşük. Azərbaycan deyib danışan dinən, alova çevrilən ayağa dönən, halkın dar günündə ayağa dönən Heydər Əliyevdir, Heydər Əliyev. Qurhaqdan quldurdan olmayıb qaçar, qərək haqdan yana yanında ocaq, hainin satqının gözünə uçar. Bir əlində qanun, birində Quran. Dağ gündə, dağ kimi dayanan duran, dağılmış bir yurdu yenidən quran, Heydər Əliyevdir, Heydər Əliyev. Görülmüş işlərə bir daha baxın, yığılır başına el axın axın, bəndəyə mehriban, Allaha yaxın, Heydər Əliyevdir, Heydər Əliyev. Azərbaycanın ən ağır günlərində sinəsinin bütün maniyələrə siper edən Heydər Əliyev cənablarının keçdiyi ömür yolu elə bir ömür yoludur ki, bir yolu heç kim keçə bilməz və bu yol təkrarlanmaz yoldur. Gəlişin nə qurtulubdur bu vətən, sən oldun bu xalqa ümid və güvən, sən oldun dar gündə köməyə yetən, ulu bir sərkərdə, ulu bir öndə, ucaqda hər yerdə bayrağımızı, iadı tarixlərə ad çanımızı, talıtdı dünyaya varlığımızı, ulu bir sərkərdə, ulu bir öndə. Hara baxırsansa nişanələri, özündən sonraki abidələri, bizləri tərk etmir xatirələri, ulu bir sərkərdə, ulu bir öndər. Bizə ancaq o qalır ki, bu tarixi şəxsiyyətin keçdiyi yolu öyrənir və özümüz üçün örnəyə çevirək. Sən tarixi yaşatdın möhtəşəm ucaq. Səsin əsilləri atlattı keçdi. Baxıb iftiharla hər cavan qoca Heydər Əliyevin yolunu
seçtim. Senden aldık biz ilhamı. Durmadan bu milletin ürəyi sən cansan. Azərbaycan özü boyda bir məkan, bu məkanın şöhrəti sən şansan. Möhtərəm Heydər Əliyevin bərqərar etdiyi sabitlik və qurduğu dövlətçilik xəttinin möhkəmliyi bu dahi insanın kimliyini bir daha təsdiqləyir. Əgər çox da uzaqda olmayan tariximizə nəzər salsaq, bunun bir daha şahidi olarıq. Heydər Əliyev Azərbaycanın 1988-1989-cu illərin xaosu ilə başlayan 1992-1993-cü illərin vətəndaş qarşıdurmasından xilas etdi. Sən gəldin, ilmin baharı gəldi, uca dağların vüqarı gəldi, yurdumun ən parlaq. Çağları gəldi, orada hər tərəfin çapman çiçək. Gəldin, xilas oldu Azərbaycanım, tanındı dünyada adım ünvanım, yayıldı hər yerdə şöhrətim şanım, daha mən ummaram heç kimdən kömək. Xanlıqlara bölürdülər ölkəni, bəyzadələr asırdılar çölcəni, ümid bildi, pənah bildi elsəni. Baş tutmadı nə fırıldaq, nə çələç, bir-birinin ardınca baş verən silahlı toqquşmalar, vətəndaş qarşıdurmaları bu vaxt özünün son həddinə çatmışdır. Müxalifət düşərcəsindəki hərc-mərclik və kreslo davası Qarabağ döyüşlərindəki məğlubiyyətə ölkəni uçuruma aparırdı. Regionlara, bölgələrə, ayrı-ayrı ərazilərə bölünməyə başlayan Azərbaycanı bu bəlalardan güclü əl, ağıllı və soyuqqanlı rəhbər xilas edə bilərdi. Belə bir zamanda müdrik Azərbaycan xalqı öz qəti qərarını verdi. Hələ Sovetlər dövründə Respublikamıza uğurla rəhbərlik edən Heydər Əliyev Azərbaycana dəvət edildi. Vətən oğlu. Ata oldun bizə sən, ata kimi qayğımızı çəkirdin. Şair kimi həssas idin, sözəsən, danışdıqda sözdən sözü çəkirdin. Ölkə olduq sən arzuna çatanda, bir əlin od, bir əlin su olurdu. Millət rahat qumarlanıb yatanda, yuxun bir an quş yuxusu olurdu. Yurdumuzda şan şöhrəti hər nə var, yatmadığın günlər, aylar, illərdir. Ziyarətə gəlir səni bu yollar, göz yaşımız məzarında güllərdir. Əbədiyyaşı prezidentimizin Azərbaycana gəlişi bir çoxlarının ürəyincə olmadı. Bu onlar bu böyük insanın qayıdışını əngəlləməyə çalışdılar. Lakin nə xalqın iradəsi, nə də Heydər Əliyevin müdrikliyi buna imkan vermədi. Yolumuzda əngəl olanlar anladılar ki, Heydər Əliyev zəkası qarşısında davam gətirə bilməyəcəklər. Mətinliklə sinə gərdin, zamanın sərt sınağına, istiqlalı sən gətirdin Azərbaycan torpağına. Dağın önündə arxa durdun. Dayıq oldun millətinə, ürəklərdə bina qurdun, çıraq oldun millətinə. Zəhmətinlə, ən mükəmməl.
Zəhmətinlə ən mühtəşəm bir məmləkət yaratdın sən. Günü gündən gözəlləşən, nurlu həyat yaratdın sən. Heydər Əliyev Azərbaycanı böyük bəlalardan xilas edib və ölkəmizdə sabitlik yaratdı. Ölkəmizdə daxili sabitliyə nail olan bu dünya şöhrətli siyasətçi özünün uzaqgörənliyi ilə qısa bir zamanda respublikamızı dünyaya tanıtdı. İqtisadiyyatını gücləndirdi və yeni inkişaf yoluna çıxardı. Uğurlu daxili və xarici siyasəti xalqımız tərəfindən dəstəkləndi. Əsrin net müqabiləsi başlandı, bağlandı. Azərbaycanın sərmayə qoruluşunda başlandı. Heydər Əliyev tək bir siyasətçi deyildi. O həm də həssas, qayğıkeş, hər şeyə diqqət yanaşan, rəhimli bir insan idi. Biz azadıq, biz müstəqiliyik, biz sərbəstdik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Bilirsiniz, bunun üçün, yalnız bunun üçün aylarla əziyyət çəkmiyorlar, illərlə əziyyət çəkmiyorlar, əsrlər boyu. Bizim ulu babalarımızdan indiyə qədər Azərbaycanın mütəfəkkir insanları milli azadlıq, müstəqillik arzusu ilə yaşamışlar. Milli azadlıq müstəqilliyi üçün mübarizə aparmışlar, vuruşmuşlar. Ama buna nail ola bilməmişlər. Biz buna nail olmuşuq. Və bilin ki, bunu indi əlimizdə saxlamaq, bunu qorumaq hər bir insanın canından da onun üçün artıq. Mənim üçün bunu bilin. Mən sizə deyirəm, öz həyatımdan, öz canımdan artıq Azərbaycanın müstəqilliyini qorumaq, onu saxlamaq, onu əbəd etdirmək. Biz tədbiri bu sözlərlə yekunlaşdırmaq istərdik. Biz bugün uşaqları sizin qarşınızda söz veririk ki, gələcəkdə Azərbaycan xalqının inkişafı yüksəlişi üçün əlimizdən gələni edəcək, Azərbaycan adını da hocalara qaldıracaq. Bu yolda Heydər Əliyevin bizi qoyub getdiyi imkanlardan səmərəli istifadə edəcək, onun tövsiyələrinə əməl etməyə çalışacaq. Azərbaycan kimi vətənimiz var, Heydər Baba kimi öndərimiz var. Biz bu torpağın bir çiçəyiyik, Heydər babamızın nəvələriyik. Biz bu torpağın gül çiçəyiyik, Heydər babamızın nəvələriyik. Biz bu torpağın gül çiçəyiyik, Heydər babamızın nəvələriyik. Biz bu torpağın gül çiçəyiyik, Heydər babamızın nəvələriyik. Bizim döyünən ürəyimizdir, hər zaman hər yerdə gərəyimizdir. Biz bu torpağın gül çiçəyiyik, Heydər babamızın nəvələriyik. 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 Biz bu torpağın gül çiçəyiyik, Heydər
babamızın nəvələriyik.